Başka? Mendi, ben şimdi. Ayda, yaşa. Ben bilirdim, ben bilirdim. Sen laf böyle üreğinin laf derinliğinde laf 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 laf. Çok romantiksin. Çok sağ ol yaşa. Sağ ol. Ay. Başka ne de hediye de. Ben şimdi. Sen sındın. Hadi bak. Pesap? Ha. Bu da elə bil. O da sən sündü, bu da sən sündü. Könül, uşaqlarla oturmuşdum çayxanada. Ləzzətli çay verirdilər gül mürəbbəsi ilə. Dedim onu nətər hazırlar, dedi elə gülün ləsəydi bir də pesokdu. Fıskırıq şeydi, mən oğlum onu hazırlayarsın. Yaxşı. Yaşar, kim diye sen mesaj yazır hele sen de bayağıdan gülürsen. Qovumlarla WhatsApp grubu açmışım. Bir defa 360 tane SMS birden gelir. Hamısını okuru çatdıramıram. Ne bakalım. Yaşka, grupun adı nedir? El oğlu. El oğlu, el oğlu. El oğlu. Mam oğlu yaradıbdı. Daya, sese koyayım. Yaşar, bibi Fransızca danışırdı. Ona Fransızca, doğma ləhcəmizdi, yox Fransızca danışırdı. Şey, büyü dedi, elə bildim Fransızca nəsə söz işlətdi. Bir de o, qağa Fransızca deyil, qağa. Mən sana deməmişdim axı Könül, biz zadəcan ailəsindənik. İndi mən də ona Fransızca cavab verəcəm, mən narahat oldum. Nə qalısınız oğlum, burnumun ucu görünür, da nə sizdən yana? Bir qaflı rəyimdən keçsiz, ağrın alayım, cicim nə ayrı, bim nə ayrı, bancağı göttüm, uşaqlar yaxşıdır mı? Oy, süper, cici. Cici yox, he cicim? Cici. Hadi sən könül, kıcı sani. Yaşar, gör nə qədər pul var. Amma yox, həm. Yiyəsini tapmalıyıq. Az, mənim yiyəm içsə heç belə axtarıb tapmarsan, he? İş arasındadır ki, sənin yiyən itmir də, itmir. Cua, burada nə pul var ki, bu pulla nə yenəmək olur? Bununla mən gedəcəm Londona, könül. Gəzəcəm özüm üçün yaxşın altında dincəlmək. Yaşar, Bakıda yağış yoxdur. Çıx nə qədər istən yağışın altında dincəl də. Nə bilim, deyirdim. Amma kimisə haqqına girir, ayıbdır. Bax, elə fikirləşmə olmaz. Düzdür. Kimisə haqqına girir, lazımdır. Mən istəyirdim ki, gedəksən şopping deyək, ev yox. Şopping? Ha da, nə bilim, pal-paltar alaq, lazım olsa qızıl da alardıq, nə bilim, brilliant. Yaşar, bildim, sən nə alaraq? Deməli, mənə ayaqqabı istəyirəm, qırmızı rəng ayaqqabı istəyirəm, pomada istəyirəm, sonra sırqada istəyirəm, amma brilliant sırqa istəyirəm, sonra plat Zamanın haqqına gir, yaxı. Olmaz. Mabşıq düz deyirsən, yaxşıq. Bir pulları aparım. Hara aparsın? Aparım da pullarım hamısını. Hadi, pul qaldı, aparasan. Sən Lutsu Zəncələ bu kaşlokun yiyəsinə, denən qalmışıq Londonda oteldə, pulu ödəyənməmişik, bıraxmırlar bizi. Pasportlarımız da bunlardadır, gəlsin bizi çıxarsın. Yaşqa salam. Yaşqa telefonunu tirmişəm, mən tapa bilmirəm. Mən neyini yə bilərəm, Akönü? Səncə hara qoymuşam? Televizorun yanına baxmışam. Nə, baxmışam, yoxdur orada. Qunuya baxmışam, qunuya. Birinci ora baxmışam, yoxdur da. Bəlkə o burda telefondan yığasan, çağırsın, görüm haradadır, haradan səsi gəlir. Bir də. Hə, zanif göstərir. Ayda, 100% uğurladılar, Yaşar, 100% uğurladılar. Evin içindən kim telefon uğurlayır, Akönül? Yaxşı axtar görüm, hərdən.
Yaşar, evi ələ fələ eləmişəm. Sən bilmirsən ki, mən ən axırıncı momentdə sənə yığıram, əlacısız qalanda. Yoxdur da, evdə yoxdur. Belə şey olur, adam bir də görsən gözünün qabağında olan əşyanı görə bilmir. Sənin sağ əlində nə var? Nə iş nə? Yaxşı, bəs sol əlində nə var? Heç nə? Yaxşar, mən sənə zəng eləmişəm, söz soruşmağa, sən də məndən məzələnirsən. Yaxşı, dava görüm, haradadır bu. Hara qoydum həmən bu telefonu? Könül. Sən axırıncı dəfə bu xərclər dəftərinə nə vaxt baxmısan bu rasxodnu qınışqıya? Yadımda deyil. Yadımda deyil. Yaxşı. Bax, bu sənin bu adının qabağındakı rəqəmlə hışqırağı tutmuş adamı risk deyib qorxutmaq olur. Düzdən? Mən paltardır, gəzintilərdir, bunlar demirəm. Olmalıdır. Sən bu saç ustasına nə qədər pul xərcləyirsən, bala? Saxlayırsan onu? Hər zadı yoxdur onu? Yaşar, neyinim? Belə də qiymətlər. Qadın olsaydım, bilərdim. Mən qadın olsaydım, gedib özüm elə saç ustası işləyərdim. Bizim başımız başda öl, bala. Biz də gedirik də. Ayda bir toy qabağı hər dəfə gedirəm. Hə? 2-3 dəfə ay ərzində gedirəm dəlləyə qantofqanı, mantofqanı işləsin. Ancaq mənim xərclərim gəlib bu qədər eləmir. Sən hər axşam dostlarından çayxanaya gedirsən. Ki mən ağzımı açıram, heç danışıram, söz deyirəm sənə, yox demirəm. Amma sən səhərdən doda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 d
kimi üzümə dirən məsələr mən çayın pulunu vermirəm yurdu. Uşaqlar ucaq mənə kraxabor deyirlər, heç olur. Mən özümü yalandan tupoyluğa qoyuram ki, cüva mən başa düşmürəm kraxabor nə deməkdir. Mən rutsoqlardan yaxşı bilirəm. Bunlar mənə rutsoq elə sözlər deyirlər, elə söz deyirlər. Yaxşı. Mənim pismə gəlir. Yaxşı, nə məsləhət görsən? Heç nə, yaz. 345-76 olsun ki. 50-si də ondadır, 55-i də ondadır, 70-i də, 77-si də. Nə? Hə, adı Vüqardır, belə də oğlandı. Ged onun yanına, saç da qırxır, üz də qırxır. Hə, nədir? Heç lazerə də getmə. Abratını qırxır, tətəmiz. Şəkim olur mənim üzvü. Dənə 5-liyi at çıx, rahat. Vüqar, elə adam, əsi adam da elə duradır. Deyə ki, 10 manat ver, 15 manat ver. O, sən ustan kimi. Yaxşı, yaxşı. Yaşar, bilirsən də, mən səni özümdən də çox sevirəm, özümdən də çox. Bax, sən mənə baxanda mənim ürəyim titrəyir. Sən bir də mənə bax indi. Titrədin? Nədir, görüm, nə olub? Necə yəni, nə olub, Yaşar? Yəni, mən öz həyat yoldaşımdan hisslərimi bölüşə bilmərəm. Bölüşə bilərsən, mən də görüm, nə olub da. Mamam gəlir. Yenə? Yaşar, yenə nədir? Mamam axırıcı və bizə nə vaxt gəlib? Heç mənim yadımda deyil. Ocaq, könül bəst, anadır. Maman elə bir bizdə işləyir, öz evinə komandirov gəlir. Yaşar, heç utanmırsan. Amma bilirdim, sən belə cavab verəcəksən. Ona görə özümdə qeydiyyat aparmışam. Bax, bundan sonra bizə gələn adamları günlərə bölmüşəm. Bən gələn fəhəm göstərəm. Qoyum sənə üçün, bax. Deməli, başlı kitabsa deyəsən, hacı. Deməli, belə. Birinci gün mamam gələcək, mənim. Sağ olsun, birinci gün olsun, ağır günlük o gəlsin, əldən çıxsın. İkinci günlər dayım qızı gələcək, üçüncü gün bibim qızı gələcək, dördüncü gün onsuz da padurqalarımla görüşməliyəm, yəni padurqalarımla görüş göründü. Beşinci gün xalam qızı gələcək, altıncı gün əmimin yoldaşı gələcək. Çox? Hı-hı. Qarın dənə bazar günü, onda da mənim mamam gələcək, həftən opşu bağlamağa. Yaşar, bəsdir də, bir dənə bazar günümüz var, bir dənə istirahət günümüz var, ona da qonaq qarşılayaq. Sən heç mənə fikirləşmirsən, Yaşar. Çox, onda birinci günü atmayın verək, da. Yox! Könül, mən sənin iş görüşməndə niyə iştirak eləməliyəm də? Yaşqa, sən bugün əsl həyat yoldaşı və sadiq dostlar mənim yanındasın. Mən? Mənim belə cəhətlərim də var. Sağ ol, mən.
Şu neyse, görürüm ki sənin söhbəti fırladırsan. Ama bugün heç olmasa mənim xətrimə burada ol. Yaxşı? Bunlar böyük şirkətlər, çox böyük şirkətlər. Bizim bazara təzə daxil olurlar. İstəyirlər özlərinə etibarlı partnyor tapsınlar. Düşdürlər. Ama bir tane felsefeleri var ki, mədəni, gözəl ailələri olan insanlardan işləmək istəyirlər, çalışmaq istəyirlər. İndi bugün də gələr bizdən tanış olsunlar, baxsınlar, görsünlər bizim ailəmiz necədir. Məndən niyə tanış olurlar? Bunlar qız alıb verməyə gəlirlər. Mənim ailəmi nə edirlər? Neyini yiyin? Bunlar da belə işləyirlər də. Ama sənə çox xahiş edirəm, onların yanında mənə bir yabırləmə, yaxşı? Özü belə apar ki, güya sən hər gün belə yerlərə gəlib gedirsən, masirsən, gözəl ailəmiz var, yaxşı? Onlar xaricdən gəlir, ortaq bilən dil tapmalıyıq onlar. Dil? Hə, ortaq dil tapmalıyıq. Bunlar indi xarici dildə danışacaqlar. Rus dilində, ama narahat olma, tərcümə işlə gələcək. Hır, rus dilində danışır, tərcüməçin deyinirsən? Məndən yaxşı rus dilini bilən var. Rus dilini bilən mən. Yola verərdim də özüm bir təhər. Mən Yaşar, elə yola verməməyin üçün tərcüməçi gəlir. Başa düşdün, sən rus dili bilirsən. Ha, niyə bilmirəm, ha? Xaladenlik, zavod, adaptor, telefon, tüy. Nə bilim, lüboy sözləri, söhbətlərin hamısını mən rusca biləm də, amma məndən yaxşı bunu bilən var. Səndən xahiş edirəm, çox-çox xahiş edirəm. Bax, onların yanında belə danışma, yaxşı? Bir də ki, o nə desə, ancaq gülümsək, başa düşmədin, amma yenə də gülümsək. Yaxşı. Onlardır, onlardır. Salam, xoş gəldiniz. Buyurun, əyləşin. Здравствуйте, Алексей. Здравствуйте. Можно просто Лёша. Лёша. Лёша, меня Яшар. Можно просто парда Яшар. Знакомство. И я Шар. Нахер он изо хлеса как? Я Шар. Такой круглый. Глобус, глобус. Я Шар. Ты тарсу мела да, Шар сан билбир. Шар рутса не ты да она. Afsant, həmşəkindən. Bağışlayın, başa düşmədim. Həmşəki də, həmşəkindən. Mənim üzr istəyirəm, həmşəki nədir, bilmirəm axı. Yəqin təzədir, novi. Novi. Hə, yəqin, yoxsa həmşə gələn adamın nə istədiyini bilərdim. Mən 3 ildir burada işləyirəm. Yox, sən təzəsən, təzəsən, qulaq az. Get müdiriyyətə de, onlar biləcəklər mən nə istəyirəm, get. Məlim, mən 3 ildir burada işləyirəm, mən sizi görməmişim. Üçün olar elə, mən bura gəlmirəm, mən əvvəl buranın pastayanlı klienti idim, açılan gündən bir az da kökəlmişəm olabısını şəhətlərim. Düzdür, kökəlib, bir az maddələr mübadiləsi bozulmuşdu onun görə. Yəni siz bunu tərcümə eləməsiniz olar, tabi. Məlim, bura 3 ildə açılıb, mən açılan gündən burada işləyirəm, amma sizi 100% görməmişəm. Sən nə dirəkmisən, mən deyirəm sizə gəlmişəm, deməli gəlmişəm də, buranın pərdələrini kim verib? Bilmirəm. Mən bilirəm, eskardim verib, pərdə Yaşar verib. Heç onda sən yox idin, bura katlavanın təzə qazılmışdı. Get, mən yeməyə bir şey ət gətir. Steak? Steak, olsun steak, amma ət də olsun, ət vur ona. Məlim o ət də elə. Məndən söz güləşdirmə, qonaqların yanında çox əl qolunla danışamıram. Kartoşka da qoy yanına. Free? Fri, hə, olsun fri. Baxın, friyə ucə demək ki, o da kartoşqada, ondan başımız çıxır. Yeyirik, evdə də yeyirik. Hə, fri, kimi elə verirsən? Bir dənə makito. Çox özünü zuluma salma, elə suyun içinə limon sal, gətir, olsun o adını çəkdiyin. Yeməni yiyəcəksin? Mən fri, də ət. İstəyirsiniz, sizə bir dənə toyuqlu ətli kanapiyə gətirim. Xoşlasaz hansını, yenə gətirərəm. Kanapiyə? Kanapiyə məncə yaxşı olar, hə? Allah. Amma mayonez bol olsun. Yaxşı ləzzətli suxona mayonez gətir. Yaşar məllim, kanapiyədə mayonez olmur axı. Zarafat eləyir, Yaşar aksiyatından zarafatını belə şeylər gəlir. Mən olmur da, mən biləm olmur. Ona görə özüm ona bilə-bilə deyirim ki, mayonez vur, görümdən nə qaracaq. Çaşdırır da. Və bu nə dərəcə etmirsən? Kanapi. Kanapi. Sağ ol. Buyurun. Sağ ol. Kanapi yiyin. Kanapi. Nuş eləyin. Çöpün ətər eləyək.
dəyişmək olarmı? Qonaq yoldan gəlib, deyir, həzin mahnı lap yatıstırır. Elə, onun yerinə ancaq siz danışırsınız, elə bil vəkilisiniz. Yaşıqa, Nazilə xanım Aleksey müəllimin buradakı vəkili deyil. Allah bəlçə, dəyişər indi, araş. Tələsmə, tələsmə, tələsmə. Səbirli ol. Bunu bu vəziyyətdə DJ-yə ver. Dənəm müəllim deyir həmşəkinlə. Öz bilir. Dalbadala. Həmşəkinlə? Əslində, bax, sən deyək. Bu nə mahnıdır? Bunu kim sifariş verir? Biabır eləyəcəklər, biz otursun məhşəkinlə. Cəmaat müsibət deyir bunu. Belə yerdə belə mahnıdır. Zövq da zövq, insan düşdü. Mənim DJ pulu qaytardı. Deyir, birinci mahnını bir tər internetdən tapdım, qoydum. Amma ti durub, ya durub, mikrimi, nani kurub, o mahnını tapa bilmədim. Mən dedim, xaricid də, yəni rus dilində bir mahnı olsun. Məqsəd buydu, yəni. Bunlar 500-dən başlayır. 500 mata. Köynək olar, hə? Bunlar vəbşə 1000 matdan başlayır. 1000 mat. Bağlı şey, bağlı şeydi. Buna baxayım. Hoş. Ay qız, bir sənə gördüm. Deməli, bayaq yaşar oturub internetdə bağlı brendlərə baxırdı. Deyəsən, evli il dönümümüzə mənə isə bağlı hədiyə eləyəcək. Alo, məzarı nətərsən? Yatmamışdın. Məzar, sən dəyən kimi bütün bu bağlı brendlərin hamısını əzbərlədim. Məzi nələr varmış hə burada? Ay, qiymətlərinə kimi yazdım. Demək, Məzar, o molazada gedəndə o elələri var ki, onların yanından düz keçəcəm, elə-belə. Onlar səndən elə bağlıdır. Elələri var ki, Məzar, onun yanından fitilləyəcəm. Qaça-qaça, yəni heç elə bil, burada belə tükən yoxdur. Heç vaxt olmuyor. Yaxşı, yaxşı, yaxşı. Ver keçim onu. Of, Yaşar, nəsə boynum ağırdı ya mənim. Boynun ağırır, onda təzyiqin düşüb yəqin. Dur. Boyun ağrıyanda Yaşar, təzyiq qalxır, düşür. Baş ağrıyanda təzyiq düşür, Yaşar. Sən mənə öyrətsən. Deyirəm, boyun ağrıyır, deyəqin təzyiqin düşüb. Baş ağrıyanda təzyiq qalxır. Of, Yaşar, bildin bilmədin danışırsan da, sənə deyirəm ki, boyun ağrıyanda təzyiq qalxır yuxarı. Babşı da niyə dirəşmişik? Gətir təzyiq ölçən ölçəkdə, baxaq görəyək. Sən mənə öyrətsən, bu boyun sən düşür lan, baş sən qalxır. Ay, yavaş vurdun əlmə. Nə olur? Vurdun ağırdı da. Qol boyun olsun görə. Sıxma. Sıxma, zəncə təmiz tutsun da o. Belə-belə şey gəlməsin, ha? Of. Orijinal kitayskıdır bu. Gördün? Sən görə. Ayda, necə adamsan. Yaşar, görmüsən ki, təzyiqim qalxıb.
Deməli, boyun ağrıyırsa, təzik nə edir? Qalxır. Yəni, ölçmək lazım, bayaqdan dirəşmək lazım deyil. Qabulüm, mənim həqin yadımdan səhv qalıb ona görə. Ay, sağ ol, çünki səhv boynu var. Heç nədə o şirin çayış düşsün də, mən ağır. Yaşar, təzik yuxarı qalxanda şirin çay içmirlər. Limon su içirlər ki, təzik aşağı düşsün. Qalxanda aşağı salmaq üçün limonun su lazımdır. Şirin çay isə aşağı düşəndə yuxarı qaldırmaq üçün. Hani onu sağ kim deyir? Edə, bununla yoxdur. Nə indi qalmaq düşmək mənim yadımdan çıxmışdı. Bu o təzik isə şirin çay içməli səndən. Limonlu suyun bura nə rəqli? Ay Yaşar, limonlu su təziki aşağı salmaq üçündür. Amma şirin çay yuxarı qaldırmaq üçündür. Bilmirsən çoxsa danışma da. Bəs mən nə deyirəm? Deyirəm boyun ağrı təzikin qalxırsa onda şirin çay içdən. Ay, sən... qalxanda şirin çay içmirlər. Limonlu su içirlər. Limon da, limonu yiyirlər ya da. Ay könül, bə, deyirəm mən də deyirəm ki şirin çay iç normalında nə boyun ağrı şirin çay içdən. Yaşar, təzik daha da qaldırır şirin çay. Yaşar, bir dəfəlik bunu yadına saxla. Təzik yuxarı olanda şirin çay içmirlər. Limonlu su içirlər və ya da limon yiyirlər ki təzik aşağı düşsün. Təzik aşağı olanda isə şirin çay içirlər ki təzik yuxarı qalxsın. Hadi fərqi nədir? Şirin çay elə içinə də limon at. Heç nə. Yaşar, bəlkə sabun götürək. Hə, lazım deyil, qoy qalsın. Sonra alarsın. Sabunu sonra götürəm, amma şampunumuz qutayıb, şampun götürməliyəm. Şampun götürüm. Hədi, nə yenirsən şampunu, gəl bən. Yaxşı, onda biraz qalıb olsa şampun. Sənin üçün antispirant götürürəm. Mənim üçün heç nə götürmə, mən özüm gəlib alaram, lazım deyil. Heç olmasa özün üçün nəmləndirici krem götürüm. Hədi, özünü suya qoyub nəmlənərsən, gəl. Yaşar, heç olmasa bir dənə çörək alaq. Gəl, görün. Yaşar, onu alma, bunu alma. Bəs biz nəyə gəlmişik bura? Bir həftədir beynimi xarab eləmişsən ki, gəzməyə istəyirəm, gəzməyə istəyirəm. Çatmışam da o. Bu boyda geniş, gözəl, maraqlı yerdir. Gəz də özün üçün. Bundan yaxşı yer. Kimsə sağ deyir, orada gəzmə, burada gəzmə. Bütün atdillərin arasını fırran özün üçün də. Gəzə gəz, hərəkətdə ol. Sağlamlıqdır, xeyirdir. Bir dəqiqə başa düşmədim, bir dəqiqə gözlə, gözlə. Yaşarım, mənim bazara sonra gəzməyə gətirmisən. Demirdin, gedək sakit olan yerə, rəngarəhlik olsun, nə bilim, yaşıllıq olsun. Gəz də özün üçün. Təmiz havadır, dincəl. Evdən də 5 dəqiqəlik məsafət. İstirahat elə. Sənlə gəzməyə də çıxmaq olmur, ey. Yaşar, sənsən? Ha, mənəm, mənəm. Hara gedirsən? Şeyə gedirdim, dükana gedirdim də, gedim dükana açım, pərdə istəyən var idi, müştəri var idi. Gecə vaxtı? Hə də, müştəri belə adamdır ki, çıxanmır işdən. Deyir, ancaq axşam çıxa biləm, nə pərdə istəyir evələ, dedim gedim. Və papaq nədir başında? Bax. Hə? Papaq, papaq da başım. Kişinin başında papaq olar da. Kişi bənə papaqsız. Həm də soğuk olar da. Üzü qışa gedir yaxı ona görə. Yaxşı, bəs o krasika nə düzündə Yaşar kişi? Makyaj eləyib çıxmışdı onu evdə. Bunu deyirsən? Hə, onu deyirəm. Amma özüm çəkdim, bu müştəri vətənpərvərdir, vətənpərvər. Hərdan da çox istəyir. Dedi, elə istəyirəm evdə belə vətənpərvər olsun. Dedim ki, qoca olsun ki, mən də elə vətənpərvər oğlanam da. Topu da aldım ki, aramı açım. Pastajı verin. Niyə uzadırsan, va? Niyə uzadırsan ki, kinoya getmək istəmirdim. Qaçırdım futbola. Şəhə, qutarda getdi. Va, bunu mənə rahatlaş da. Niyə uzadırsan? Kinoya? Nə kino? Necə yəni kino? Mən kinoya getməli idim. Başım. Xanım, siz kimsiniz? Mən tanıyamadım. Ayda, Yaşqa, möhkəm vurmuşam mənə, sən heç niyə adıva gəlmir. Sən onu bağışla, Yaşqa, yaxşı, bağışla mənə. Mənə vuram. Bir də şeydi, axşam kim oynayırdı? Kim oynayacaq? Qarabağ oynayır UEFA-da. Görsən, Yaşar, möhkəm vurmamışam. Görsən, futbol yadında qalıb. Gəl üzəldək. Ey, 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 ey,
Yaşar, ne olup? Deyiş ne? Sence gözün yumup bütün günü yerin içinde fırlanan adama ne olacak? O ne olabilir? Yorulur. Ne yorulur? Yatabilmirəm, ne çünkü yatamıyorum. Ölürüm, yuxu için yatamıyorum. Yaşar, bir tane psixoloq var, o deyir ki, eğer adam yatabilmirsə, onda gözünü yumsun, gözün qabağına qoyunlar getirsin. Belə o qoyunları bir-bir saysın, onda rahat yata biləcək. Sən el-elə yatacaqsın. Onu psixoloq, onu kim deyirsə? Onu bizim kənddəki çoban İsfəndiyar kişi deyirdi. Ki qoyunlar götür. Elə şey olar. Ondan sonra bütün yatamayan adamlar el-eləyirdi. Gözünün qabağında qoyun sayı, yox. Şimdi mən sənə nə deyirəm ki, bir dənə peş olsa yoxla da, bir prob elə. Sənin qədrin eləyirəm, ha çörü. Tamam. Yenə yatan məsəm. O psixoloq bilsin, Allah bilsin. Kələ qasın. Lala deyir. Xəstə Alyoşa. Falcı İmran. Özün sənə. Əmən sağ deyirəm özün. Öz dədən də qoyun. Şey yaradı. Kəl. Kəl qoyun öz dədən deyirsən. Sizin qapın mal qarasın mı bizim? Yes, yes. Oh, yes. Oh, Angelina. Of course. Can I go? I am speak in Azerbaijan language also. Ben Azerbaijan dilinde de bilirim Angelina. O ne eyleme? Gören olur, gören olur. Yaşar! Yaşar! Ne olur, ne olur? Ne olur? Ne olur? Ne gördün yukarıda? Kendimizi gördüm. Dağları, meşeleri. Bir de bizde bir kolxoz sədri vardı. Onu görürdüm. Kolxoz sədrinin adı Angelina idi, Yaşar. Sağırdım birisi. Yaşar, git o variantları özüvə gəl, başqalarına gəl. Eşitdi məni? Gör, mən bilmirəm ki, sən yuxuda Angelina Jolie görürdün. Hə, nə olsun, ha? Angelina Jolie yuxuddan, ha? Yuxuda Angelina görmək olmaz. Nə var ki burada? Yox, oydan. Yaxşı. Yaxşı. Onda mən də yuxuda indi bu dəqiqə yatıram, şeyi görəm. Elton John'u. Davay, yaxşı. Oh, sən mənim canım görmə. Hət et içində ol, dincəl. Elton John yeganə kişidir ki, mən səni ona qıskanmıram. O biləsən, könül. Sözün söhbətin qutarıdsa, Angelina kolxozun qabağında gözləyir. Gedim görüm nə qarıq.